Metronun Həzə Aslanov stansiyasının bağlanacağı barədə məlumat yayılıb. İddialara görə il ərzində bir çox stansiyalarda geniş miqyaslı təmir işlərinin gedəcəyi gözlənilir. İlk təmir işlərinin isə qrund suları axdığı üçün yaxın günlərdə Həzə Aslanov stansiyasından başlanacağı deyilir. Bakı Metropoliteninin sözçüsü yayılan iddialara aydınlıq gətirib. Yeni il ərəfəsi və bayram günlərində həqiqətən Həzə Aslanov stansiyası və onun bitişik tunelə yaxın məsafədə yerləşən kommunikasiya xətlərindən birində nasazlıq baş vermişdi. Bununla əlaqədar aidiyyəti qurumlarla birlikdə qısa müddətdə problem aradan qaldırılıb. Bunun nəticəsində Həzə Aslanov stansiyasının bağlanmasına hər hansısa bir zərurət yaranmayıb. Ümumiyyətlə, sərnişinlərin hərəkət təhlükəsizliyi və rahatlığı tam təmin olunub. Qurumun mətbuat xidmətinin rəhbəri onu da bildirib ki, planlı təmir işləri başlanmazdan əvvəl stansiyaların bağlanması və ya hər hansı məhdudiyyətlərin tətbiqi zərurəti yaranırsa, ictimaiyyətə əvvəlcədən məlumatlar verilir.